Oktyabr 19-una təyin edilmiş mitingin keçirilməsi üzrə komitənin üzvləri Tofiq Yaqubulu, İbrahim İbrahimli, Eldəniz Quliyev və Vahid Məhərrəmli bugün Bakı şəhər Baş Polis İdarəsinə çağırılıblar. Onlara xəbərdarlıq edilib. Bizə bildirdilər ki, razılaşdırılmamış aksiyanın qarşısı alınacaq, təşkilatçılarsa məsuliyyətə cəlb olunacaq. Biz öz növbəmizdə dedik ki, toplaşma azadlığı konstitusiyada təsbit edilib. Biz öz konstitusiyon hüququmuzu gerçəkləşdirəcəyik, deyə Tofiq Yaqublu bildirib. Hakimiyyət təklif edib ki, oktyabr 19-unda mitingi Lökbatanda keçirsin. Lakin müxalifət bunu məqbul saymayıb və aksiyanı Bakının mərkəzində 28 may metro stansiyasının qarşısında keçirmək niyyətindədir. Eyni zamanda fəalların həbsi davam edir. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası rəhbər xadimlərindən biri, mitingin təşkilat komitəsinin üzvü İlham Hüseyn 2 ay inzibati həbs edilib. Dağlıq Qarabağla bağlı səsləndirilən fikirlər şəxsi fikirlərdir. Rusiya Federasiyasının rəsmi mövqeyini isə Xarici İşlər Nazirliyi açıqlayıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova Rusiya Dövlət Dumasının MDB, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə İş Üzrə Komitəsinin sədr muavini Konstantin Zatulinin Dağlıq Qarabağa səfərinə münasibət bildirərkən deyib. Biz diplomatik kanallarla Azərbaycandan nota almışıq. Bizim saytda çoxdan yerləşdirilib ki, Dağlıq Qarabağa Azərbaycan Respublikasının razılığı olmadan getmək Azərbaycanın qara siyahısına düşmək deməkdir. Rusiya Federasiyasının bu məlumatı hər kəsə aiddir, deyə Zaxarova bildirib. Qeyd edək ki, Konstantin Zatulin oktyabrın 11-də işğal altında olan Azərbaycan torpaqlarına səfər edib. Separatçı rejimin keçirdiyi Artsaxın dostları Ədalət və Sülh naminə əməkdaşlıq adlı beynəlxalq forumda çıxış edən Rusiyalı deputat Azərbaycan əleyhinə bəyanatlar səsləndirib. Bugün iqtidardakı bəzi insanlar da islahatlara qarşı çıxır, çünki islahatlar onların şəxsi maraqlarına toxunur. Bu barədə Prezident İlham Əliyev oktyabrın 16-sında 2019-cu ilin 9 ay ərzində ölkənin sosial-iqtisadi inkişafının yekunlarına həsr edilmiş müşavirədə bildirib. Bu insanlar hər vəchlə bizim işimizə əngəl törətmək istəyirlər, deyə Əliyev bildirib. İslahatlara meyilli olan yeni təfəkkürə malik qadrları qaralayırlar. O cümlədən mətbuatda, deyə Prezident əlavə edib. O qeyd edib ki, mətbuat bir növ daxili mübarizə növünə çevrilib. Bu dözülməzdir. Mən indi dərinə getmək istəmirəm, amma bildirməliyəm. Bu dözülməzdir. Bir hökumətin bəzi üzvləri digər üzvlər tərəfindən şantaj edilir. Onlar ləkələnir. Prezidentin tapşırığı ilə onların apardığı islahatların üzərinə kölgə salınır. Dözülməz vəziyyətdir. Əgər kimsə hesab edir ki, biz bununla barışmalıyıq, səhv edir. Çünki islahatlara alternativ yoxdur. Kim bu yolun yolçusudursa, əlbəttə işləyəcək. Amma kim buna qarşı çıxır və altdan-altdan bizim işimizə mane olmaq istəyir, əlbəttə ki, biz belə adamlarla bir yolun yolçusu ola bilməliyik, deyə İlham Əliyev bildirib. Elə sahələr bizdə var ki, hesab olunurdu ki, orada islahatlar aparıla bilməz. Onlardan biri də vergi sistemi. Hesab olunur ki, bax, necə deyərlər, biabırçı vəziyyət əbədi qalmalıdır və burada heç bir irəliləyişin ola bilməli. Amma hər kəs gördü ki, islahatlar yolu ilə biz vəziyyəti düzəldə bildik, 100 milyonlarla manat xəzinəyə daxil oldu. Digər sahələrdə də həmçinin sosial müdafiə sahəsində nə qədər pozuntular olub bu sahədə. Yeni nazir Salih Babayev bunları üzə çıxardı, əyləş. Və çox ciddi islahatlar apar. Avropa İnsan Hakları Məhkəməsi bugün, oktyabrın 17-sində Azərbaycandan 2018-2015-ci illərdə göndərilmiş 5 şikayət üzrə qərarını açıqlayıb. Məhkəmə həmin 5 şikayəti birləşdirib, birgə qərar verib. Bütün şikayətlər üzrə ərizəçilər Yehova şahidləri dini icmasının üzvü və dini rütbəliləridir.
Onlar Müşfiq Məmmədov, Samir Hüseynov, Fərid Məmmədov, Fəxrəddin Mirzəyev və Kamran Mirzəyevdir. Müşfiq Məmmədov və digərləri Azərbaycan qarşı işi üzrə qərarda iddia olunan əsas pozuntuları tanıyıb. Avropa İnsan Haqları Məhkəməsi hesab edir ki, milli məhkəmələr ərzəçilərin işinə baxarkən onların konvensiya ilə təminat altına alınan din azadlığı hüquqlarına müdaxilə edib. Qərara əsasən, hökumət ərzəçilərə ümumilikdə 38.269 avro ödəməlidir. Qərar qüvvəyə mindikdən sonra Müşfiq Məmmədova mənəvi zərər əvəzi və hüquq məsrəfləri üzrə ümumilikdə 5.161 avro, Samir Hüseynova 8.830 avro, Fərid Məmmədova 10.995 avro, Fəxrəddin Mirzəyevə 9.683 avro və Kamran Mirzəyevə 360 avro ödəməlidir. Qərar həmçinin dövlətin üzərinə ümumi xarakterli tədbirlər görmək vəzifəsi qoyur. Söhbət alternativ hərbi xidmətlə bağlı qanunvericiliyin yaradılmasından gedir. 5 azərbaycanlı ərzəçini Avropa İnsan Haqları Məhkəməsində Böyük Britaniya, Finlandiya, Fransa, Gürcüstan və Avstriyadan olan vəkillər təmsil ediblər. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Amerikalı həmkarı Donald Trampdan aldığı məktubu zibil qutusuna atıb. Dövlət başçısı məktubu alıb oxuduqdan sonra orada yazılanları qəti şəkildə rədd edib və onu zibil qutusuna atıb. Daha əvvəl Donald Trampın Türkiyənin Suriyada əməliyyatlara başladığı gün həmkarına məktub göndərdiyi məlum olmuşdu. Məktubda Trampın tweetinə xas olan ifadələr çoxluq təşkil edir. Hörmətli cənab Prezident, gəlin yaxşı bir razılaşmanı müzakirə edək. Siz minlərlə insanın qətliamında və qətlində günahlandırılmaq istəmirsiniz. Mən isə Türkiyə iqtisadiyyatının çökdürülməsinə görə məsuliyyət daşımaq istəmirəm. Amma bunu bacaracam deyə məktubun birinci abzasında deyilir. Özünü sərt oğlan kimi aparma, axmaq olma, daha sonra zəng edəcəyəm deyə Trump Ərdoğana yazıb.